Salam kanal 13 izləyiciləri. Bugün biz Məmmədov Elçinin evindəyik. O xərçəng xəstəliyindən əziyyət çəkir. O hal-hazırda müalicəsinin növbəti kursunu eləməlidir. Lakin cibində bir manatı belə qalmayıb. Yaxşı olardı ki, xəstəliyi barədə özündən geniş müsahibə alaq. 1988-ci ildə anadan olmuşam Lənkəran şəhərində, Liman qəsəbəsində. Ailəliyəm, bir uşağım var, Məhəmməd. Xərçəng xəstəliyindən hal-hazırda əziyyət çəkirəm 3-cü ildir. Müalicələrimi davam etməyə heç bir imkanım qalmayıb. Əlimdə olan vəsaiti də hamısını bu kimyoterapiyalara qoymuşam. Yəni, bugünkü gün müalicələrimi davam etdirməyə heç bir imkanım qalmayıb. Xərçəng xəstəliyi mənim birinci yaranıb qolumun altında, sonra sinəmdə, sonra da metastaz verib qaraciyərimə, dalağım böyüyüb, mədəaltı vəzidə. İctimaiyyət arasında çıxa bilmirəm, halsız oluram, evə qalxıb düşə bilmirəm, çox çətindir. Təngi nəfəs oluram, gördüyünüz kimi oturduğum yerdə hələ bax bu cürünə tərcəyirəm. Vəziyyətim odur ki, bütün imkanlı şəxslərdən xahiş edirəm. Mənim də bir balaca körpəm var. Mən də bu həyatı yaşamaq istəyirəm, sağalmaq istəyirəm tezliklə. Ayağa qalxmaq istəyirəm mən də inşallah. Müalicələrimin də gecikməsi xəstəliyimin nəticəsini daha da pisləşdirib. 4 aya yaxındır ki, heç bir müalicə ala bilmirəm. Bütün xəstəliklərim üstələyib, qaraciyərimdə təzədən limfalar yaranmağa başlayıb. Qaraciyəri çıxardır öz iş qabiliyyətindən. Axırıncı dəfə müalicəmi Türkiyədə aldım. Sonradan imkansızlıq ucbatından gedə bilmədim. Türkiyədəki doktor mənə dedi ki, bəs transplantasiya lazımdır sizə, sümü iliyi köçürtmə. O da 30 min dollar pul elədi. Mənim də o məbləğə yəni, heç bir nəticə olaraq yəni, bir köməkliyim, bir gəlirim olmadığından, heç bir başqa bir gəlir olmadığından yəni, o pulu düzəldə bilmədim. Yəni, transplantasiya olsa belə, yəni, başqa bir müalicələrlə də ola bilər. Yəni ki, bu xəstəliyin qabağını ala bilərlər.